Mən Mehdiyev Ramil Yaquboğlu, Xocalı rayon Padara kənd sakini. Dekabrın ayından bura köçmüşük püşkatma yolu ilə. Köçdüyümüz dövrdən bu tərəfə təsərrüfatla, arıçılıqdır, heyvandarlıqdır, kənd təsərrüfatıdır, əkinçiliklə məşğul olunuruq. Ailədə 5 nəfərik, 3 otaqlı evlə təmin olunmuşuq, gözəl şəraiti var. Təsərrüfatla məşğul oluruq, iri buynuzlu, xırda buynuzlu təsərrüfatla. Yeni hələ tövlə tikirik, təsərrüfatımızla hələ varımızdır şükür Allah'a, yavaş-yavaş daha da genişləndirmək fikrimiz var. Çünki bu kənddə o potensial daha çoxdur, daha böyükdür. Gördüyünüz arılar bizim təsərrüfata aiddir. Gözəl balımız olur burada. Yəni, hamıya da arzulayıram ki, keçmiş məcbur köçsünlər, hamı öz doğma yurduna, yuvasına gəlsin. Gözəl bir yerdir, gözəl bir histir, gözəl mənzərədir. Yəni, hamıya da məsləhətimiz oldu. Təsərrüfat işlərinə məşğul olsalar daha gözəl olur. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, Allah dövlət başçımızın canını sağ eləsin. Bu gözəl şəraiti bizim üçün yaradıb, qurub. Çox razıyıq. Heç bir narazılığımız yoxdur. Dövlətimizə, xalqımıza, millətimizə, ölkə başçımıza çox razıyıq, minnətdarıq.